İndi deyəcəm mən bunu başıma vururlar ki, araq içənlər deyir səni çox istəyirəm, niyə? Deyir, dedim ki, namaz qılıb özündən razı olmaqdansa araq içib özündən narazı olsun yaxşıdır. İndi bütün hamısı araq içənlər bir-birinə göndərir bunu, paylaşırlar ki, görürsünüz, özünüz deyirsiniz. Bu elə bilirlər ki, mən deyirəm araq için, keyf eləyin, özünüzdən narazı. Yox, araq içmək günahdır, Quran deyir, şərab günahdır, şeytan əməlidir. Amma, amması var ki, hər namaz qılan hər araq içəndən üstün deyil. Bir kız istəyir, verməyiblər. İstəyəndə başqa cür danışır məsələn. Mən sizin övladınızam, oğlunuzam, mən filanam. O bir nəfər deyir ki, pişik kimi yaltaqlanır. Elə ki dedilər, yox kız deyir istəmirəm, siqareti yandırır, türk mahnısını qoyur. Vəssalam, dünya başına. O xüsusi mahnıları var axı o məqamlar üçün. Uğursuzluğun mahnılarıdır, oturur onu fikirləşir, mən belə oldum, bədir. Heç nə, heç nə baş verməyib. Bu olmayacaq, bir başqası olacaq. Bir şeytanın qeybətini eləyək, nə qədər ki yoxdur deyirlər, zəncirlənib də yoxdur burada, indi gələcək canımız üçün. Şəvval ayının hilalı doğan kimi gələcək deyəcək mənə deyirdin o. Yox idim, cürət tapmışdın. O biri deyirdi ki, şeytanı daşlayanda həcdə, şeytan dedi ki, sən mənə niyə daş atırsan, sən ki öz adamımsan. Sən... İndi burada deyir, cəmaat çoxdur şeytana daşlayan, danışmıram. Gələrsən, qayıdarsan vətənimə hələ... Dostluğumuz davam eləyəcəkdir. Burada daş, həvəsə düşüb daş atmağa baxma. Lətifə danışırlar, deyir, evlənmişdi, biri bərk mömin idi, belə möhkəm mömin idi. Biri ilə evlənmişdi, xanım gəlir bunun evinə, toy günüdür. Oturub deyir, hələ danış görək ki, məsələn, Allahı necə təsəvvür edirsən? Allah belə, Peyğəmbər elə, suallar verir həyat yoldaşına. Yoldaşı deyir, valla bilmədim, qəbrin əvvəl gecəsidir. Toyumuzdur bizim bugün. O kişi vardı, deyir, neçə dənə dua yazdı Kəbənin qırağında. Eşitmişsin onu hamımız, hamı başını yerləyir. Deyir ki, nəm filan şey ver, filan şey. Axırda yazdı ki, şəhidliyi də qismət elə. Deyir, çıxdım, gördüm, qırırlar samadı. Güllə vururlar, uzandım yerə ki, deyəsən, la, aşağıdan başlamışsın. Mən neçə dənə şey istəmişdim, indi sən... Telefon zaryatkaya qoyulur, Zaryatka nədir Azərbaycan dilində? O da Azərbaycancı olmadı. Enerji, bilmirəm valla da. Enerjiyə qoyuruq məsələn telefonu. Elə zariyatqa yaxşı. Güləriz adamlar Peyğəmbəri cəzb eləyərdi. Həmişə deyanıb əl sıxıb onlarla görüşərdi. Onlara vaxt ayırardı. Yoxsa adam zariyə. Ağzı açmağa peşmansan. Salam, necəsən başlayır. Necəsən başlayır, sənin də halı o xarab eləyir. Sən də başı tutub qaçmaq istəyirsən. Ki, mən nə qələt elədim, buna salam verdim. Adam var uzaqdan, öpəsən, deyəsən salam. Yaxın gəlmə, mənə virusdur, çünki səni də yoluqduracaq. O Arif deyir, həmişə nəsihət eləyərdi ki, qadınları uza dəyər verin, onun qədrini bilin. Tələbələr dedi ki, yəqin ki, bunun ağzı isti yerdədir, bakılılar demişkən. Ağzı isti yerdədir, bu elə bilir ki, keyfdədir cəmaat, qadınları uza dəyər verin. Deyir, bir gün gedək bunun evinə görək, yəqin ki, bunun necə salih bir xanımı var. Deyir, xəbərsiz gəldilər, qapını döydülər, qapını açdı, salam, dedilər, əleyküm salam, qonaq gəlmişik. Dedi, valla mən yəni, çağırmamışdım sizi də, deməmişdim, gələsiniz. Amma da gəlmişsiniz də, buyurun içəri. Buyurun içəri, deyir, girdi içəri, oturduq. Elə bizim gözümüzün qabağında bu Arif ki, hamı başında dolanır küsədə bazarda. Hamı əllərindən öpür. Bunun həyat yoldaşı gəldi bizim yanımızda, day, nələr eləmədi. Deyir, dedi ki, bağışlayın, ağa deyəsən, bir vaxt gəlmişik. Əsəbi vaxtı, yox, mənim elə günüm belə keçir. Təbəssümlə, elə mənim adi halımdır. Deyirdim, yəni ki, ona görə deyirdim ki, bəlkə keçməyəsiniz içəri, bu mənzərələri görməyəsiniz. Mənim ünvanlanan sual budur. Adəm Peyğəmbər deyir, nə idi? Nə bilmə, nə idi? Nə qədər önəmlidir, nə idi? Ona oxşur ki, Nuhun gəmisi məndən soruşurdu ki, neçə metrədir? Bilmirəm, valla, mənə maraqlı deyil Həzrəti Nuhun, özünə də qurban olum gəmisinə də. Mən nə işimə qalıb onun gəmisi nə boydaydı. Mənə gəlib suallar verdi, demişəm sizə keçmişdə. Həzrəti İbrahim deyir, o qoçu kəsdi, deyirəm, kimlərə verdi onu qurbanı? O mənə, dedim, valla, siyahını mən tutmamışam, mən nə bilim Həzrəti deyir, nə fərqi var kimlərə verdi? Cəmaatın ağlına suallar gəlir. Cəmaat deyəndə bir qism adamın. Mən incimirəm, mən narahat olmuram. Amma mən deyirəm, Adəmin uşaqları necə artdı? Əşim, mənim nəyimə lazımdır? Artdı da bir təhər artdı. İndi hər dərdimiz həll olub, görə Adəmin uşaqları necə artdı? İndi təzədən özüm sual saldım, cəmaatınız. Sonra gələcək, doğrudan necə artdı?